Rusiya Federasiyası Qara Dəniz Donanmasının 810-cu Dəniz Briqadasının batalyon taktiki qrupu bölmələrindən birinin plan sənədləri Ukrayna Silahlı Qüvvələrinin əlinə keçib. Bu barədə Facebookda Vostok Əməliyyat Taktiki Qrupu məlumat yayıb. Sənədlər arasında iş xəritəsi, döyüş tapşırığı, çağırış nişanları cədvəli, idarə etmə siqnalları cədvəli, gizli nəzarət cədvəli, şəxsi heyətin siyahısı və s. var. Sənədlər 2022-ci il yanvarın 18-də təsdiqlənib. Burada əməliyyatın 15 gün ərzində fevralın 20-dən martın 6-sına dək baş tutacağı əks olunub. Plana əsasən Rusiyanın OSK Hərbi Hava Qüvvələri bölməsi Stepanovka bir qəsəbəsi ərazisinə enməli, sonra isə 58-ci ordunun hərbi hissələri. Daha doğrusu, Qara Dəniz Donanması 177-ci Əlahiddə Dəniz Alayının hərbi hissələri ilə birlikdə hərəkət etməli olub. Bu qüvvələrin son məqsədi Melitopolu almaq və nəzarəti ələ keçirmək idi. Ukraynalı hərbçilər bildiriblər ki, bu sənədlər həm onlara, həm də Haqa məhkəməsinə lazım olacaq.